evdə evin içindəki ağacla bağlıdır. Sakinlər bizə müraciət edə bilər ki, gəlin siz ən can çəkinən məsələyə gəlin, işıqlandırın. Biz deyirik, xeyir olmur. Daha çox çöldəki ağac təhlük təhlükə təhrikətə törədir evin kənarı, amma evin içində də ağacı var da, yəni ev olub meşəlik. Yəni bənzərəsi pılan, amma ki, təhlükəsi var. Qəribə vəziyyətdir. Yaşıllasdırma, bələdiyyə, icra hakimiyyəti Hamsına müraciət olunub, nəticə yoxdur. Gəlin baxaq. Nərmanov rayonu İsmailovlar ailəsindəki ailə təhlükə ilə üz-üzədir. Belə ki, evin içərisində, baxın, ağac var. Amma bu ağacın o qədər də təhlükəsi yoxdur. Əsas təhlükə evin çölündədir. Nərmanov rayonu, Azadlıq prospekti, Necaf Nərmanov küçəsi 7A ünvanında məskunlaşan İsmayilovlar ailəsi Ağdamla məcburi köçkündülər. Onlar burada müvəqqəti məskunlaşıblar. Nubar İsmayilova deyir ki, doğma Ağdamında yaşamaq istəyirəm, amma hələ burdayıq və quruyan ağacın təhlükəli vəziyyətdə olması bizə çox narahat edir. Quruş dayanır ki, dəhəyə yuxarı baxın da nə. Gəlmədiyimiz yerdə qalmıb. Nə hə deyirlər? Deyirlər gərək uçaq bir adam atdıq qalı ölə ondan sonra. Vətəndaşlar mövcud vəziyyətlə bağlı bir neçə quruma müraciət etsələr də bu müraciətlər cavabsız qalıb isə 35 saylı JK-a müraciət eləmişik dəfələrlə. 2-3 dəfə gəliblər, çəkiblər. Ordan adam nümayəndə gəldi, çəkdi. Sonra yaşıllaşdırma idarəsinə müraciət eləmişik, bələdiyyəyə müraciət eləmişik, icra hakimiyyətinə göndərdilər, ora müraciət eləmişik. Hətta orada ərzəmizdə evin şəkilləri də, videosu da var orada bizim. Dövlət Ekologiya Ekspertiza Agentliyinin rəisi Müduddislam Kəmbərov isə məsələyə belə münasibət bildirdi. Stat Mütəxəssislər tərəfindən ərazidəki ağacə baxış keçiriləcək. Belə qurumuş, təhlükəli və qəzalı vəziyyətdə olan ağacların götürülməsi üçün torpaq mülkiyyətçisi, mərkəzi yerli icra hakimiyyətləri, bələdiyyələr tərəfindən Dövlət Ekoloji Ekspertiza Agentliyinə müraciət edilməli və rəy alınmalıdır. Bundan sonra müvafiq rayon yaşıllaşdırma təsərrüfatı idarəsi tərəfindən ağacların götürülməsi və əvəzinə yeni ağacların əkilməsi təmin edilir. Statın sonu. Buradan aydın olur ki, vətəndaşın müraciəti aidiyyətli ünvanə ya yanlış məlumat verilib, ya da düzgün ünvətlə sorğu göndərilməyib məsələyə qaydacağı.